3 sot torpaq sahəsində kupçalı 6 qaraj, 4 otaq həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev qeyd etdiyim kimi 3 sotda inşa olunub, 6 qarajdır, mərtəbə arası monolit betondur, qarşısında eyvanı, həyətdə besetkası da var. Yerləşmə yeri Sabunçu rayon Maçdağı qəsəbəsidir, notariusa yaxın məsafədədir, yolu da asfaltdır, ətrafı da tam yaşayışdır, sənəd də kupçadır, evin və torpağın. Qazı suyu işığı da daimidir. Həyətdə ağac və güllər də əkilib. Arxa hissəsinə də keçid mümkündür. Və bu hissədən və qaraj hissədən də yardımçı otaqlara keçid var. Bu da digər yardımçı otaqları. Çox keyfiyyətli iş görülüb. Maçdağı qəsəbəsində yola yaxın məsafədədir. Və bu otaqlar da təmir olunsa, hansı ki 7 otaq olacaq. Sənəd də kupçadır. Və sol tərəfdə eyvanı, dəhliz, bütün ev istipoldur. Mərtəbə arası da qeyd etdiyim kimi monolit betondur. Sağ tərəfdə qonaq otağı, pəncərəsi həyətə baxır, şəbəkə pəncərədir. Qonaq otağından sonra sağda hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda sağda bir otaq, solda ikinci yataq otağı və üçüncü otaq. Girişdə solda isə mətbəx. Mətbəxdən də eyvana çıxışı var. Evin yerləşmə yeri Maçdağı qəsəbəsidir. 3 sotdan inşa olunub, 6 qaraj, 4 otaqdan ibarətdir. Sənəd kupçadır. Qiyməti 180 min manat. Qiyməti yenidən qeyd edim, 180 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.